Vaxtilə paytaxta aparılan tikintilərin sayı çox idi. Harda və hansı evi, tikilməkdə olan və ya hazır evi almaq fikri insanları o qədər də narahat etmirdi. Sonradan bu istiqamətdə sakitlik çöktü. Hələ bəzi tikintilər yarımçıq da qaldı. Yəni pulu alıb evi təhvil verməyən şirkətlər oldu. Təbii cəzasını da çəkənlər üstəlik. Nəticədə də bəzi tikinti şirkətlərinin ətrafında narazılıq yaşanmağa başladı. Bu dəfə də tikinti şirkəti üzərinə götürdüyü öhdəliyi yerinə yetirməyib. Pulunu verən vətəndaşlar evsiz qalıb. Tərəflərin mübahisəsinə şahidlik edən çəkiliş qrupumuza da hücum edilib. Nurlan Rafiqoğlunun reportajını təqdim edirəm. Baş verənlər tikinti işi aparan mənzil tikinti korporativinin binasında lentə alınır. Bu haqda birazdan, hələli isə problemin nədən qaynaqlandığından bəhs edim. Bir neçə nəfər aldadıldığını iddia edərək Seven Hills mənzil tikinti korporativinin yerləşdiyi binanın qarşısına toplaşıb. Bildirirlər ki, yanvar ayından etibarən MTQ-ya məxsus binadan mənzil almaq üçün ipoteka krediti ilə ödəniş ediblər. Bəziləri ilkin ödəniş olaraq külli miqdarda pul da ödəyib. MTQ ilə bağlanan müqaviləyə əsasən binadakı mənzillər 2017-ci ilin sonuna qədər hazır şəkildə təhvil verilməlidir. Müsahiblərimin dediyinə görə indi Beynəlxalq Bank ayrılan ipotekanın ödənişinin gecikdirildiyi üçün hər bir nəfərdən faiz tələb edir. Ancaq binanın tikilməsi üçün ayrılan ərazidə bünövrə belə qazılmayıb. Halbuki bu müqavilə şərtlərinə ziddir. Allanıb bu loqoya ki, Beynəlxalq Bankın garantiyası var və s. və ilaxır, gəlib buradan ev almağa. Ki, ən bu dəqiqə güvənilən proyekt budur. İlkin ödənişlərini eləyiblər Seven Hills-ə, eləcə də Beynəlxalq Bankdan 15 illik kredit götürüblər. Burada yəni ki 100 min, 150 min, 170 min krediti olan insanlar var. Müsahiblərim arasında elələr də vardır ki, MTQ ilə bağladığı müqaviləyə əsasən mənzildən imtina edir. Amma MTQ rəhbərliyi ödənişi geri qaytarmaqdan boyun qaçırır. Mən şəxsən ödəmirəm, imtina ərizəsini yazmışam, ona görə ödəmirəm. Ödəməyənlərin bank deyir ki, mənə daxil yoxdur, faizləri hesablanacaq. Nə vaxta qədər ki, şirkətdən bizə rəsmi şəkildə bildirməyəcəklər ki, biz həqiqətən də bu şəxslə, bu sifarişçi ilə müqaviləyə xitam vermişik. O vaxta kimi faizlər hesablanacaq. Belə biz də şikayətçiləri dinləyib onlarla bərabər üst tutduq MTQ-ya məxsus ofisin yerləşdiyi binaya. Bina mühafizəçiləri bizi aqressiv qarşıladı, kameramıza əl ataraq. Baş verən bu hadisədən sonra şikayətçi qrupu ilə mühafizəçilər arasında mübahisə yaşandı. Vəziyyətdən xəbərdar olan MTQ nümayəndəsi bizimlə telefonla danışmağa üstünlük verdi. Özünü MTQ nümayəndəsi kimi təqdim edən Nərmin xanım şifahi məlumat verməklə kifayətləndi. Nərmin xanımın sözlərinə görə 2014-cü ilin dekabr ayında Beynəlxalq Bankla müqavilə bağlanıb ki, tikinti bank tərəfindən maliyyələşdirilsin. Amma bankda baş verən struktur dəyişikliyi layihənin gerçəkləşdirilməsində ləngimə yaradıb. Bundan başqa qurum nümayəndəsi onu da dedi ki, mənzilini geri qaytarmaq üçün rəsmi imtina ərizəsi təqdim edən müştərilərin müraciətlərinə baxılır. İlkin ödəniş məbləğlərinin qrafiki tərtib olunaraq hissəli şəkildə ödənilməsinə başlanılması nəzərdə tutulur. Bu cavabla da kifayətlənməyib, adı çəkilən bankın mətbuat xidmətinin rəhbəri Yadigar Cəfərli ilə əlaqə saxladıq. Qurum rəsmisi yaranmış problemin vətəndaşların maraqlarına uyğun bir sıra üsullarla nəzərdən keçirildiyini diqqətə çatdırdı. Bildirdi ki, bank problemin vətəndaşların maraq və mənafelərinə uyğun şəkildə aradan qaldırılması üçün üzərinə düşən bütün vəzifələri yerinə yetirməyə çalışacaq.